Bugün Nəsimi rayonu ərazisində yerləşən Milli Hematologiya və Transfuziologiya Mərkəzində intihar hadisəsi qeydə alınıb. Orada müalicə olunan 2002-ci il təvəllüdlü Gülşan Abbaslı özünü 4-cü mərtəbənin pəncərəsindən atıb. Ağır xəsarət alan qız kliniki tibbi mərkəzə aparılsa da vəfat edib. Hadisə yerinə polis və prokurorluq əməkdaşları gəlib. Məlum olub ki, Gülşan Abbaslı onkoloji xəstəlikdən əziyyət çəkib və bir müddət imiş Milli Hematologiya və Transfuziologiya Mərkəzində müalicə alırmış. Gülşan Abbaslı Bakıda fəaliyyət göstərən universitetlərin birinin tələbəsi olub. Hadisə ilə bağlı Baş Prokurorluğun mətbuat xidmətindən bildirilib ki, faktla bağlı zəruri araşdırmalar həyata keçirilir.